Məlimlərin imtahanları nəticəsini görəndən sonra dörd illik bakalavr təhsili alıb və imtahan nəticələrində rəqəmləri görəndən sonra e, mən həqiqətən bilmirəm bunu nə ad verim. Mən əvvəldə deyirdim ki, yəni bu ikinci imtahana nə ehtiyac var? Bu adam da bu 4 il oxuyubdu, diplom müdafiə edibdi, məlum olub ki, biz özümüz bayaq bir söz deyirdik, özümüz özümüzü aldatmaq. Biz özümüz özümüzü aldadırıq. Düz deyirəm, şamı kör qoyacaq, təhsil verməyəcək. Nə verəcək? O özü imtahanı nəticəsizdir. Hələ mən demirəm ki, bu gün Bakının ortasında bizim müəllimlərimizin çoxsu işsiz qalır. Amma direktor müavinlərinin çoxsu ixtiali təhsili yoxdur. Necə gəlib direktor müavin işdi? Bizim mərkəzlə olan məktəblərdə qoyurlar ki, administrativ işdir o. Fərqi nədir? Elə orada bir Yo, onu onu elə əsaslandırdılar. Yəni, yəni mən ona maraqlanmışam, elə deyirlər. Məndə sürətli işdir deyir o. Ə, bir neçə gün öncə bir neçə məktəbin saytına girdim və ə, ona sayt deməy deməy deməyəcəm, divar qəzetinin yeni formatı, elektron formatı, sayt başqacılıq olur. Orda mən özümü gördüm, özəl də yazılıb boş qoyublar o xananı. Ən yaxşı hallarda kollec tələbələri və məzunlarıdır. Bu gün Azərbaycan gəncliyi ümidvericidir. Gələcəyə baxandır təhsillidir, dünya görüşlüdür. Və sözün doğrusu e, mən də çox böyük ümidim var bu gəncliyə, amma biz də gəncliyə kömək eləməyək. Sadəcə mane olmayaq. Bir postda illərlə oturub son nəfəsimizə qədər orada e, işləmək deməyək, çabalamaqla biz gəncliyə mane oluruq. Biz öz qohumlarımızı istedadına baxmadan bilinə baxmadan önə çəkməklə, kiminsə yerini tutmaqla hər hansı bir gənci küstürürüksə, həyatdan bezdiririksə. Bu təkcə gənçlərə aid deyil. Biz gənclərin problemlərindən danışırıq, amma bir Azərbaycanda 40+ problemi də var. 40dan yuxarı insanların iş tapmasında çox böyük problemlər var. Biz artıq onların qatarının getmiş olduğunu düşünürük. Çox qərbədir. Axı elə sahələr var ki, orada illərlə qazanılmış təcrübə öz bəhrəsini verir. Bunu heç bir kitablarda, heç bir universitet e, otaqlarımda öyrənmək olmaz. Sırf o ustalığın dərəcəsini orada alırsan, amma təəssüf ki, yaş həddi məsələsi var. Ümumiyyətlə 40-dan sonra, 50-dən sonra qadınların iş tapması ümumiyyətlə mümküldür. Çünki hər yerdə gənc qızları tələb edirlər. Mən başa düşmürəm. Orda model yarışıdır, yoxsa iş çaxtarışıdır? Cəmiyyət olaraq biz özümüz ə, özümüzə o qədər tellelər qurmuşuq ki, məcbur edirik ki, insanlar düzgün olmayan yola getsinlər. Biz ondan həzz alırıq. Biz kiminsə uğursuzluğunu görəndə, kiminsə fəlakətini görəndə ondan ekstaza gəlirik, həzz alırıq. Bax, budur be həmdə problemimiz. Biz sakit öz ömrümüzü yaşasaq və heç kimin məhəmməd olmaq yox, öz həyatımızı cızmaq qərarına gəlsək, onda daha faydalı olarıq. Heç kimdən mən nə marizçilik istəyirəm heç kimdən nə çağırışlar istəmirəm. Siz Allah heç nə eləməyin, amma məna olun. Təəssüf ki, biz bir-birimizə məna olmaqla həm də insanlarımızın həyatını boğazlarına yığırıq. Bir məsəl var, deyir, canımı boğazına yığdı.